nitro birləşmələrdə izomerlik məsələsi. Nitro birləşmələrdə həm sinif daxili izomerlik var, həm sinif arası. Birinci sinif daxili izomerlikdən danışaq. Bunlarda uşaqlar quruluş izomerliyi var. Quruluş izomerliyində bilirsiniz nə dəyişirdi? Quruluş izomerliyində karbon zəncirinin quruluşunda dəyişiklik gedir. NO2 qalırdı yerində. Məsələn, 4 karbona bir var, uşaqlar baxın. 4 karbona bir var. Bu şəkildə yazıram. CH2, CH2, NO2. Bir də var 4 karbonu belə yazıram. Burada NO2-nin yerinə dəymədim. NO2-ni küncdə saxladım, kənarda saxladım. Karbohidrogen radikalının quruluşunu dəyişdim. Birinci yazdığım radikal hansı radikaldır? İkinci yazdığım radikal hansı radikaldır? Kim deyər? Birinci yazdığım radikal hansı radikaldır? İkinci yazdım. Bəli. Birinci radikal düzdür uşaq. Bu birli butil radikalı. Bu isə izobutil. Bəli, birli butil, izobutil. Deməkdə məqsədim odur ki, hər ikisində eyni sayda karbon var. Fikir verin. Bunlar bir-birindən izomerdir. Burada fərqlilik nədir? Karbon zənciri. Burada 4 karbon bu şəkildə düzülür. Burada 3-ü belə, biri aşağı. Yəni biri birli butil kimi, biri izobutil kimi. Uşaqlar, sonra. Bu oldu bizdə quruluş izomeri. Buna deyirik quruluş izomeri. Növbəti izomerlik vəziyyət izomerliyi. Vəziyyət. Vəziyyət izomerliyi necədir? Vəziyyət izomerliyində NO2-nin yeri dəyişir. Vəziyyət izomerliyində NO2-nin yeri dəyişir. Bir var bu şəkildə yazılır. Bir də var NO2-ni ortadan yazılır. İkisində də 3 karbon var, amma izomerdir. Nə izomeridir? Vəziyyət. Çünki niyə? Çünki NO2 burada. NO2 yer dəyişirsə vəziyyətdir. NO2 qalırsa yerində. Karbohidrogen zəncirinin quruluşunda dəyişiklik gedirsə bu, deməli quruluş izomerliyi. Növbəti izomerlik uşaqlar burada optiki izomerlik də var. Optiki izomerliyin olması üçün siz bilirsiniz, burada necə karbon olmalı idi? Səmaya necə karbon olmalı idi? Optiki izomerliyin olması üçün asimetrik karbon. Uşaqlar nə deməkdir asimetrik karbon? Bir karbon atomuna 4 müxtəlif radikal birləşməlidir. Bəli, 4 müxtəlif radikal birləşməlidir. Bizə bu məsələm üçün deyirəm. Birdən belə bir sual verilsə ki, fərqi yoxdur. İndi biz nitro birləşmədən danışırıq. İndi mən nitro birləşmə deyirəm. Ola bilər turşu desin, ola bilər spirt desin, ola bilər amin desin. Fərqi yoxdur. Uşaqlar desə ki, elə bunu çəkin ki, bir dənə asimetrik karbon olsun da minimum sayda karbon olsun. Belə bir minimum sayda karbon cümləsini eşitsəniz, onda onu belə göstərməlisiniz. Bir dənə siz burada həmişə ikili butil radikalı çəkin. Əgər uşaq ikili butil radikalını çəkə bilirsə, orada bu radikal ikili butil.